Salam, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizin də mən Elçin Əmzadə və verilişimizin bugünkü qonağı Avropa İttifaqı Şərq Tərəfdaşlığı Vətəndaş Cəmiyyəti Forumunun İdarə Heyətinin üzvü Zaur Əkbərdir. Zaur bəylə son gündəm məsələlərini müzakirə edəcək. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq üçün kanalımıza abunə olun və bildiriş butonunu basın. Zaur bəy, xoş gəlmişsiniz. Çox sağ olun, təşəkkür edirəm. Zaur bəy, gündəmin ən əsas məsələsi miting məsələsidir, onu toxunaq. Ümumiyyətlə, mitinglə bağlı sizin düşüncələriniz, orada baş verən hadisələr, partiya sədrinə qarşı o şiddəti biraz müzakirə edək. 19 oktyabr mitingi mən indidən təşkilatçılarını təbrik eləmək istəyirəm. Həqiqətən çox yüksək səviyyədə təşkil olunmuşdur. Miting demək olar ki, istədiyi nailiyyətə, nəticəyə çatdı. Baxmayaraq ki, Azərbaycan hakimiyyəti onlara şəhərin hansısa bir yerində miting keçirmək üçün icazə versiydi, onun effekti bu qədər daha çox olmazdı, rezonans doğurmazdı. Artıq bütün dünya mətbuatı Azərbaycanda Milli Şuranın təşkil etdiyi 19 oktyabr mitingindən danışır. Mən demək istəyirəm ki, orada iştirakçıların haqları doğru idi, konstitusion haqları idi. Sərbəst toplaşma azadlıqlarının məhdudlaşdırıldığının aradan qaldırılmasına doğru bir hayqırı idi, bir etiraz idi. Amma çox təəssüflə qeyd etməliyəm ki, Azərbaycan hakimiyyətinin aksiya iştirakçılarına qarşı vandal, qəddar davranışı əlbəttə ki, uzun illər Azərbaycan xalqının yaddaşından silinməyəcək. Xüsusilə də Azərbaycan tanınmış bir müxalifət partiyasının, demək olar ki, müxalifət lideri Əli Kərimliyə qarşı polisin elə qəddar, alçaldıcı davranışı isə heç kim unutmayacaq. Yəni, polis çox agresiv idi sözün əqi mənasında və bu aksiya bir daha göstərdi ki, Azərbaycan polisi Azərbaycan xalqının mənafeyindən daha çox İlham Əliyevin hakimiyyətinin qorunmasına xidmət edir və ölkədəki sistem birbaşa olaraq Azərbaycan xalqına nifrət edir. Yəni, biz bunu 19 oktyabr mitingində açıq-açıq gördük. Bunu bütün dünya gördü. Öz xalqına qarşı necə qəddar davrandılar, qoca bilmədən, ağbirşək bilmədən, axsaqqal bilmədən, cavan bilmədən, gənc bilmədən, Qarabağ qazisi bilmədən və tək mitingdə deyil, mitingdə həbs olunana, yüzlərlə insan həbs olunu bilirsiniz. Polis bölmələrində işgəncələrə məruz qaldı. Bugün mən də işləyirəm ki, Azərbaycanda mübarizənin, ləyaqət, vicdan simvolu olan Tofiq Yaqublunun qabırqasını sındırıblar. Bu şərəfsizlikdir. Yəni, həqiqətən belə bir hal baş verməməlidir. Yəni, polisin belə bir addım atması o deməkdir ki, insanlar artıq polisdən uzaqlaşırlar. Çünki artıq polisi öz təhlükəsizliyinin təminatçısı kimi görmür. Və bu ziddiyyətlər getdikcə dərinləşməkdədir və yadınıza gəlirsə, mən ötən verilişlərinizdə demişdim ki, hakimiyyət nə qədər qazanın qapağını, qaynayan qazanın qapağını aralamasa, o bir gün bumerang effekt verəcək və o qazanın qapağı havaya uçacaq. Və bu gün 19 yanvar mitingi onu bir daha sübut elədi və hakimiyyət insanlarla münasibətləri yumşatmaq əvəzində görünür, bura daha sərt avtoritarlaşmaq yolu seçiblər. Hesab edirəm ki, bu sonda da onların özlərinə belə qalib deyəcək. Və biz baxın, bu aksiyadan sonra insanlar daha çox coşmağa başladılar. Çünki baxın, aksiyada olan insanların çoxusu sadə xalq nümayəndələri idi. Bilirsiniz, insanların belə bir təbii instinkt var. Sənin gözünün qarşısında haqsız insanı döyəndə ətrafdaşlar nə qədər qorxu içində olsalar, səslərini çıxaracaqlar, onu müdafiə edəcəklər. Və biz o həmən səhnəni gördük. Və siz təsəvvür edin, həmən səhnə, deyək ki, qarşıda baş verə biləcək hakimiyyətin yürütdüyü yanlış strategiyadan dolayı baş verəcək hadisələrin pişik bir modeliyi. Və mən deyərdim ki, bu aksiyada Azərbaycan hakimiyyəti ciddi bir strateji səhvə yol verirdi. Mən hər dən özüm özümə sual verirəm, həqiqətən də ki, bunu Azərbaycan hakimiyyətinin siyasi texnologları, imic makerləri nə işlə məşğullar, crossword həll edirlər, armud topluyurlar, ağac əkirlər, həqiqətən görmürlər bu prosesləri. Bu, Azərbaycan Respublikasının prezidentin yanında bir neçə
deyək ki, gizli sorğu mərkəzləri var. Bunlar görmürlər, vəziyyət ara gedir. Xalq bunların inkişaf nağıllarına inanmır artıq. İnsanlar getdi ki, agresivləşirlər. Bunlar bunları görmürlər. Nədən belə yanlış qərar verirlər? Zahar bəy, belə bir fikir yaranıb ki, bu aksiyada baş verən bu şiddət Prezidentin 15 oktyabrda keçirdiyi müşavirədə çıxışına bir ara qarışdırmaq kimi bir şeydir, bir cavabdır. Sizcə bu... Açığı, mən sizə deyim, bununla bağlı müəyyən şərhlər var, mən şəxsən elə nağıllara inanmıram. Elə müşavirələr dəfələrlə olub, heç bir nəticəsi olmayıb. Mən bilən 19 oktyabr mitingi əvvəlcədən planlaşdırılmışdı. Bilirsiniz, hələ 8 oktyabrda Bakı Şəhər İcra Hakimiyyətinin qarşısında razılaşdırılmış piketdə elə orduca təqdim etmişlər, növbəti miting vaxtını təyin etmişlər. Mən düşünmürəm, hesab edirəm ki, bunlar daha çox, belə deyim, ölkədə baş da duran, siyasi qərar verən insanlardan bir növ bunun məsuliyyətini yayındırmaqdır. Əslən belə deyil. Mən isə biləm ki, həmən aksiyada baş verən bütün şiddətə görə bütün məsuliyyət ölkə başçısı İlham Əliyevin üzərindədir. Və həbsdə olan, bugün həbs olunan, deyək ki, Tofiq Yaqubun qabırqası sınırlanıb, digərlərinə də işgəncə verib, hələ bir qadının qolunda, deyək ki, siqaret, Günlarə Rəhimovan, siqaret söndürüblər. Bilirsiniz, bu nə deməkdir? Bu bir faşizmdir. Mən ad tapa bilmirəm, həqiqətən. Bu, qeyri-insani hərəkət. Yəni, bir insan öz vətəndaşına qarşı bu qədərmi vəhşicəsində, vandalcasında davranır. Və həbsdə olan hələ bizim bilmədiyimiz onlarla insanı, mən Cabbar Savalanıya qarşı zorakılıq hallarının olduğu deyilir. Onlara hansısa bir, deyək ki, xoşa gəlməz hal olsa, səhhətində pisləşmə olsa, əlbəttə ki, buna görə məsuliyyət daşıyan birinci şəx İlham Əliyevdir. Zahar bəy, siz səhv etmirəmsə Belarusiyadan qayıtmışsınız dünənləri və bu baş verənlər ölkədən kənardan necə görünür? Ümumiyyətlə, orada buna münasibət nə cürdür? Mən Avropa İttifaqı Şərh Tərəfdaşı Vətəndaş Yəmiyyət Forumunun tədbirini edim Belarusda 2 günlük. Mən deməli, 19 yanvar günü şənbə gününə düşdüyünə görə mən təşkilatçılarına xahiş elədim ki, bugün Azərbaycanda miting təyin olub. Mən onu izləmək üçün mən olarsa icazə aldım. Çünki vəziyyəti özümlə bir monitoring eləmək istəyirdim, təhlil eləmək istəyirdim. Təəssüflər olsun ki, həmən vaxtda informasiya almaq qeyri-mümkün. Bilirsiniz, ölkədə olan mobil operatorlar şəbəkəsi internetin sürətini zəiflətmişdir. Aslında bu da başqa bir problemdir. Yəni, operatorlar artıq siyasi hakimiyyətin əlində maşa rolu oynayırlar. Bu, birinci səbəb deyil, artıq bir neçə dəfədir bu hallar təkrar olunur. Onları məhkəməyə vermək lazımdır. Bu da qanunsuz hərəkətdir. Əlbəttə ki, müəyyən mənada yer gəlmişsə, kanal olmuş da bu sahədə daha çox aktiv idi. Meydan TV, Azadlıq Radiosu və BBC Azərbaycan xidməti maksimum şəhərdə çalışırdıq ki, informasiya toplayın və mən öz növbəmə əlbəttə ki, orada olan Avropa İttifaqının deməli, nümayəndələrinə bu aksiya haqqında məlumat verirdim və artıq demək olar ki, aksiyadan sonra bütün dünya ictimaiyyəti aksiya barədə kifayət qədər məlumatlandırmışdı və onun nəticəsi olaraq həmən günü bir gün sonra The Independent qəzeti və dünyanın ən böyük agentliyi, Reuters agentliyi Azərbaycanda baş verən, 19 oktyabrda baş verən hadisələrlə bağlı geniş yer verib öz media orqanlarında. Mən nə demək istəyirəm? Bax, indi vəziyyət elə bir vəziyyət yaranıb ki, ölkədə. Burada hakimiyyət özü düşünməlidir. Hakimiyyət özü düşünməlidir ki, mən necə eləməliyəm ki, vəziyyəti yumşatmalıyam. Mən başa düşürəm, indi bəzi adamlar deyir ki, bu hakimiyyət daxili qruplaşmalardır. Amma istənilən halda bu ölkədə hansısa bir xoşa gəlməz hadisə baş verəndə bunun birinci məsuliyyəti İlham Əliyevin üzərinə yazılır. Həmən deyək ki, hətta qruplaşmalar varsa, mübarizə olan üzərinə yazılmır. Ona görə də hesab edirəm ki, İlham Əliyev bu məsələdə daha çox qətiyyət və cəsarət ortaya qoymalıdır. Əslində, mən deyərdim ki, indiyənə qədər qoymayıbsa, heç mən ondan o mövqeyini də gözləmirəm. Bilirsiniz, biz həssas məqamdır. Artıq dünya qloballaşır, dünya yenilənir. Və mən sizə bir şey də deyim ki, Azərbaycan artıq, həmişə Azərbaycanın Cənubi Qafqaz ölkəsi kimi baxıblar. Cənubi Qafqazda da üç ölkə var, bilirsiniz, Gürcüstan, Ermənistan, artıq Azərbaycan və Cənubi Qafqaz ölkəsinin içində artıq dəyişiklik baş verib, olub, deyək ki, demokratiya doğru addım olub. Amma illərlə, 26 il içində dəyişməyən bir sistem var Azərbaycanda. Bu da istər-istəmə dəyişikliyə doğru gedir. Yaxşılar ki, hakimiyyət müəyyən mənada bu nəfəslikləri açsın.
söhbət siyasi partiyalara, vətəndaş cəmiyyətinə, mediyaya, bu onun üçün daha yaxşı olardı. Yəni, yoxsa bu vəziyyət isə daha acınacaqlı, daha xoşa gəlməz halların gəlib çıxalmasına səbəb ola bilər. Əlbəttə ki, bunda da yenə ölkə başçısı və İlham Əliyev məsuliyyət daşıyacaq. Zahir bəy, Avropa İttifaqına toxunduq. Dünənləri Real TV-də Gültəkin Hacıbəylinin Avropa İttifaqının nümayəndəliyinin əməkdaşı ilə telefon danışığı, daha doğrusu restoranların birində söhbəti və Amerika səfirliyinin əməkdaşı ilə telefon danışığı yayımlandı. Ümumiyyətlə, bu məxfi materialların, məxfi məhsulların ictimailəşdirilməsinə sizin münasibətiniz və bir də Avropanın və digər ölkələrin bu qarmaqarışılığı yaratmaq istəməsinə sizin fikriniz? Əvvəla, sualınızı oradan başlayayım ki, dünən o həmən Mirşahinin verilişində o səs siyasının təqdim olunması, bu bir biabırçılıq rəzalət idi. Ölkə adına rəzalət. İkincisi, 1961-ci ildə Viyanada diplomatik münasibətlər haqqında qəbul olunan konvensiyanın 3-cü və 27 bəndinə qarşı aşırı hayqırı idi. Yəni, orada diplomatların ölkə ilə bağlı istədiyi məlumatı yığmaq, toplamaq və öz ölkələrinə ötürmək öhdəliyi var, haqları var, bunların hüququdur. Və biz isə deyim ki, birinci səhvə deyil ki, bundan əvvəlki aksiyalarda, məsələn, şəxsən mənim özüm də dəfələrlə olub ki, deyək ki, səfirliklərə dəvət olunmuşam və yaxud da e-mail vasitəsilə onlara neçə nəfərin tutulduğu barədə məlumatda. Bu, normal bir şeydir. Yəni, Gültəkin xanımın da bilinən Amerika səfirliyinin nümayəndəsi ilə danışığı və deyək ki, Denis ilə müzakirəsi normal bir şeydir. Yəni, biri ictimai siyasi fəaldır, deyək ki, Milli Şuran Koordinasiya Şurasının özü, digər də diplomatik korpus nümayəndəsi. Bu, normal bir şeydir. Amma burada, əlbəttə ki, bu, əgər bunu kim ötürüb bilmirəm, amma istənilən halda bu artıq deyərdim ki, beynəlxalq təşkilatlar üçün bir qırmızı xətt. Bunu bağışlamayacaqlar. Mən isə tam səmimiyyətində əminliyimlə deyirəm və mən yaxşı olar ki, Avropa İttifaqı və Amerika Birləşmiş Ştatları məhz bunu yayanı, Mir Şahini və onun havadarlarını qarşı ciddi sanksiya tətbiq eləsində bir neçə ildir. Məsələn, Avropa İttifaqı ölkələrinə və Amerika girişinə qadağa qoyulsun. Digər tərəfdən isə, əgər burada xüsusi xidmət orqanlarının əli olubsa, bu lap böyük bir yabırçılıq. Azərbaycanın dövlət suverenliyini, təhlükəsizliyini qorumalı olan orqanlar görün hansı işlərdə adı keçir. Yəni, bu Azərbaycan adına utancdır, ləkədir. Siz Azərbaycan hakimiyyətli nümayəndələri əgər buna barmaq arası baxırlarsa, sözüm yoxdur onlara. Onsuz da bir abrı olmuşuq. Azərbaycan olaraq, dövlət olaraq, mən sizə inandırım, dünyanın harasına gedirsiniz, gedin. Ən ali tədbirlərə gedin. Azərbaycan adı gələndə, Azərbaycanın adı qara dəftərdədir. Ən sonuncu yerlərdədir. Bütün parametrlərə görə. Ən ali dəyər nədir? İnsan dəyəri deyil. Fundamental azadlıqlar deyil. Bəs deyilmi bu? Ona görə də biz Azərbaycanla bağlı gedəndə tədbirlərdə müsbət heç nə deyə bilmirik və deməyəcəyik də, çünki yoxdur. Zahir bəy, beynəlxalq sanksiyaları toxunur. Mən üzr istəyirəm, o məsələyə cavab vermədim. Yadımdan çıxdı ki, deyirlər ki, qərbi burada. Mən sizə tam səmimiyyətlə deyirəm, bugün Azərbaycan hakimiyyətinə istər Amerikadan, istər Avropa İttifaqına, istər digər beynəlxalq təşkilatlarına qarşı heç bir ciddi təzyiq yoxdur. Rahat ola bilərlər, amma Mir Şahinin bu məsələni güya qərb dairələrinin burada inqilab etməsi kimi demək, bu çox yanlış və həyasızcasına olan yalan məlumatdır. Yəni, belə şeylərdən qaçmaq lazımdır. Zaman-zaman Azərbaycan hakimiyyəti bu məlumatlardan 2005-ci ildə də istifadə edib yalan məlumatlardan, amma indi keçmir. Dünya qloballaşıb, informasiya əsridir, hamı hər kəsi çox yaxşı tanıyır. Bu aksiyanı, 19 yanvar aksiyası, oktyabr aksiyasını qərbin üzərinə atmaq isə biabırçalıdır. Bu, insanların konstitusion hüququdur. Məsələn, mən başa düşürəm, hökumət bundan çox qorxur. İnsanların bir fəal şəkildə bir yeri yığışmasından çox çəkinirlər. Mən bunu çox yaxşı başa düşürəm. Amma qorxmaqla deyil ki, insanların haqqını vermək lazımdır. Verməyəcəklər, toplum alacaq onlardan o haqqı. Beynəlxalq sanksiyaları toxundu siz. Sizcə bu hadisədən sonra onsuz da Avropa İnsan Haqları Məhkəməsi kifayət qədər Azərbaycandan gedən şikayətlərlə doludur və kifayət qədər də dövlət cərimələnib bununla bağlı. Sizcə növbəti sanksiyalar və növbəti cərimələr üçün cərimələri göz qabağına alaraq
Hakimiyyət niyə görə bu addımları atır? Mən bunun üzərində çox düşünmək istəmirəm. Nəyə görə? Çünki bu sistemin, siyasi sistemin mahiyyəti budur. Zor üzərində qurulur. Zoracılıq. Bu insanlar saxta seçki keçirir. Yəni, 100 min nəfər adamı seçkiyə salırlar, onunla karusel edirlər, 1 milyon səs olur, deyirlər ki, biz qalibiyik. Bu adamlar medianı məhv edirlər, müxalifətin gücünü zəiflədirlər, amma nə qədər zəifləsələr də hər yerdə ilə Azərbaycanın müxalifət yoxdur. Görünür, bundan da yalandır. Azərbaycanda müxalifət də var. Nə qədər represiyaları uğrasa da, nə qədər siyasi məhbuslar olur. İndi siz baxın da, mən indi 2013-cü ildən, İlham Əliyev hakimiyyətə gətirdikdən sonrakı məqamı illərə nəzər salmaq istəyirəm. Son 16 ildə, baxın, nə qədər həbslər olub, nə qədər zorakı addımlar olub. İnsanların yataqlarından tutmuş burunlarını soxublar, ləyaqətsizcəsinə. İnsanlara olmazın işgəncələr veriblər. Partiyaların ofislərini əllərindən alıblar. Partiya liderlərinə, deyək ki, konkret olaraq əl-kəlmiyə pasport vermirlər. Siyasi fəalları xüsusi izləmə mexanizmini izləyirlər. Telefonları ilə, WhatsApp vasitəsi ilə, Facebook vasitəsi ilə. Amma görürsünüz, cəmiyyət ölməyib. Niyə? Bu sualı özlərinə versinlər. Niyə? Çünki insanlar narazıdır. Bayaq dediyim kimi. İnsanlar hər gün arzularla yaşayır. Və bir həftə bundan əvvəlki insanın xəyalı ilə, arzusu ilə indiki arzusu bir ola bilməz. Dünya dəyişir. Və Azərbaycan hakimiyyəti insanların yaxşılarca xalqın sözünə qulaq assın. Və indiyənə qədər asmayıblar, indən sonra da asmayacaqlar. Ona görə də mən demək istəyirəm, bu zoracılıq bunların mahiyyətindədir. Və kimsə bunlardan humanist addım gözləyirsə, çox sadə löflü eləyir, yanılır. Və mən hesab edirəm ki, bu qədər zoracılıq artırsa, Azərbaycan hakimiyyəti düşünürsə ki, insanlar qorxacaq, yox, artıq qorxmayacaq. O da işləmədi. Və göründü ki, 19 oktyabr mitingindən sonra, hətta bu 19 deməli, yanvar mitingindən sonra insanları kütləvi şəkildə polis bölmənə zəhlər, siz getmişsinizmi, getməmizmi, görürsünüz, insanları qorxutmadı. Əks effekt verdi. Orada siz də qeyd etdiniz, üstən bir neçə gün öncə ondan üst tanıma kameraları quraşdırıldı, konkret olaraq 28 may metrosunun çıxışında. Hətta dağıtmışlar Allah. Bəli, belə bir kadrlar oldu, orada sonra daşları qaldırdılar. Müxtəlif, mən əsas məqama toxunmaq istəyirəm ki, o üst tanıma kameralarının quraşdırılmasına səbəb növbəti işdən çıxarılmalar və evdən gəlib həbs edib aparılmalar baş verə bilərmi? Ola bilər, artıq bu, mən deməli, sosial şəbəcələri izləyirəm, bir neçə nəfəri elə yəni, yolla həbs eləyiblər, amma bu da çıxış yolu deyil, yəni yeni yol deyil. Onlar həmişə izləyirlər də, mitinglərdə özlərinin jurnalistləri də olur, bu üçün geyimləri, polisləri də olur. Pressə yazılan gödəkçələrdə jurnalistlərin heç birinin tanımadığı şəxslər olub orada və maraqlıdır ki, onlardan soruşulanda hansı mətbu orqanın nümayəndəsindən cavab verməyib. Aydın məsələdir, yəni o formaları Mətbuat Şurası vermir. Mətbuat Şurası da birbaşa olaraq Azərbaycan hakimiyyətinin deyək ki, yedəyində olan bir qurumdur. Yəni, bir də təcrüblənmək lazımdır, qətiyyən. Mən təcrüblənmirəm. Yenə deyirəm, bundan sonra atılacaq addımlar nə olur olsun? Qeyri-zorakı dinc. Polis nə qədər zorakılığa meyil etsə də, insanları vursa da, hətta təhqir də etsə, bunlara məhəl qoymaq lazımdır. Və biz dünyaya, ümumiyyətlə, Azərbaycan xalqı zaten sivil xalqdır. Və göstərmək lazımdır ki, bax görürsünüz, biz heç bir təxribata uymuruq, heç bir zorakılığa meyil etmirik. Sadəcə konstitusion haqlarımızdan istifadə edib, öz səsimizi qaldırırıq. Bizim sərbəst toplaşma azadlığımız təmin olunmalıdır. Çünki Azərbaycan xalqı artıq, bilirsiniz, körəyi qulağına yemir. Siz axşam gedin, bütün insanlar işdən gələndən sonra yeməklərini yiyib, biraz rahatlandan sonra hamı YouTube kanalı, online kanalları, sizin kanal, Sevinç xanımın kanalı, Avropadan yayınlanan başqa kanallara baxırlar. Çünki informasiya oradadır, həqiqətləri oradan alırlar insanlar. Azərbaycan kanallarına baxmırlar, media saytlarına baxmırlar. Yəni, o qədər mi Azərbaycan hakimiyyətinin bayaq ona görə imicmeçerləri, texnologları nə işlə məşğullar, görmürlər mi bunu, xara gedir? Amma bunun üzərindən keçib, saymamazcana keçib, insanlara qarşı zor tətbiq etmək, aşırı zoracılıq tətbiq etmək, yəni bunun ziyanı sonda hakimiyyətə dəyəcək. Zərbə, mətbuatı toxunduq, orada səhv etmirəmsə 30-a yaxın, şəxsən mən saydığım zirehli avtobuslar var idi və
hakimiyyət yönlü mətbuat orqanlarda belə bir xəbər gedib ki, ümumiyyətlə cəmisi 100 nəfər həbs edilib, amma gözümüzün qabağında kifayət qədər çox insanın həmin avtobuslara doldurulub aparılması və həmin avtobusa otururlarkən şiddət tətbiq edilməsinin şahidi olduq. Həmin o şiddət tətbiq olunanlardan biri də jurnalist oldu və maraqlıdır ki, orada Səhlab müəllimlə Elşad müəllimin arasında bir dialoq keçdi və hətta ondan sonra da belə jurnalist sərbəst buraxılmadı. Ümumiyyətlə, pressaya qarşı belə mitinglərdə, belə aksiyalarda olan şiddətə sizin münasibətiniz? Bilirsiniz, tək şiddət jurnalistlərə deyil. Mən dediyim kimi, bu zorakılıq halları hakimiyyət tərəfindən totaldır. Bu həm jurnalistlərədir, həm vətəndaş cəmiyyət fəallarının qarşı, həm partiya fəallarının qarşı, bütün çevrələrə əhatə edir. Əlbəttə ki, jurnalistlər daha həssas qurum olduğu üçün onlara qarşı onların peşə fəaliyyətinin yerinə yetirilməsinə şərait yaradılmalıdır. Amma kimə deyirsiniz, yəni bu sistemmi? Amma eşq olsun, bütün orada prosesi işıqlandıran, ləyaqətli, öz peşə fəaliyyətini vicdanla yerinə yetirən jurnalistlərə, o cümlədən Kanal 13-ə həqiqətən də ən çətin anlarda, kritik anlarda belə yəni, təhlükəli idi. Mən fikir verirdim, yəni, polislərin aşırı zorakılığı içərisində hansısa bir görüntünü qeydə almaq, çəkmək çox təhlükəli idi. Amma eşq olsun, görünür ki, bu cəmiyyət ölməyib. Yəni, ölməyəcək də. Bunu öldürmək istəyənlərə də bir mesaj idi ki, bizim haqqımızı verməlisən. Haqqımızı verməsən, alacaq. Zərbə, və son sualım, orada polislərin qadınlara qarşı xüsusi hörmətsizliyinin şahidi olduğu yaşlı ağbirçək qadınları xüsusilə. Və onun səhərsi qadınların şiddətə yox aksiyası baş verdi. Orada da polis kifayət qədər şiddət göstərdi. Ümumiyyətlə, bu zəncirvarı proses gedə bilərmi? Yəni, növbəti aksiyalar və bu şiddətin artması müşahidə oluna bilərmi? Mən normaldır. Mən bayaq dediyim kimi, bu sistemin mahiyyətidir. Deməli, sistemin mətbəxində ən çox dəyərləndirilən, özünü qorunmaq üçün olan bir metoddur. Polis sistemi. Polis sistemi, bugün bayaq qeyd etdiyim, daha çox ölkədə avtoritar sistemin İlham Əliyev hakimiyyətinin qorunub saxlanmasına xidmət edir. O mümkündür, amma polis də zorakılığı bir yerə qədər edə bilər. Əgər meydanlarda 50 min, 100 min insan olanda polis ona əlbəttə ki, zorakılıq istəsə də edə bilməz, etməyəcək. Ona görə də mən yenə də Azərbaycan hakimiyyətini, xüsusilə Daxili İşlər Nazirliyini çağırıram ki, dinc aksiyalarda insanlara qarşı zorakılıq hallarına yol verməsinlər. Həqiqətən bu yəni, nə fayda verir, kimə fayda verir? Aydın başa düşünən polisin işi nədir, prosesin qarşısına alır. Amma bunu başqa formada eləmək olar. Yəni, nəzakətlə, yumşaq formada, məsələn, Əli Kəlimlinin o şəkildə həbsinə nə ehtiyacı var idi? Adam, insana deyək ki, işgəncə veriblər. Gördünüz onun artıq üzündə izi var, artıq beyni başında dişi izləri görünür. Buna nə ehtiyacı var idi? Yəni, deyək ki, onu həbs eləyib, qoluna girib aparıb maşına qoyardım. Yəni, qaçacaqdır Əli Kərimi. Bunu özü də o təklif etmişdi. Yəni, bu normal üsuldur. Yəni, nə ehtiyac var idi? Amma görünür ki, bu şiddəti verənlər ölkə rəhbərliyi səviyyəsində verilir ki, bu mitikdə insanlara qarşı, xalqa qarşı şiddət tətbiq olunsun. Təşəkkür edirəm, Zahir bəy. Çox sağ olun, təşəkkür edirəm. Sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı Avropa İttifaqı Şərq Tərəfdaşlığı Vətəndaş Cəmiyyəti Forumunun İdarə Heyətinin üzvü Zaur Əkbər idi. Sağ olun, salamat qalın.